Prezident İlham Əliyevin 2020-ci il gənclər üçün prezident mükafatının verilməsi haqqında sərəncamına əsasən elm, təhsil, mədəniyyət, gənclər siyasəti və gənclərlə iş, ictimai və sosial yönlü fəaliyyət, innovasiya və sahibkarlıq sahələrində xüsusi fərqlənən şəxslərə 2020-ci il gənclər üçün prezident mükafatları verilib. Mükafata layiq görülən 10 gənc arasında Şəmkir Gənclərin İnkişaf və Karyera Mərkəzinin direktoru Kənan İbrahimov da var. Kənan deyir ki, bu yaşda belə ali mükafata layiq görülmək bir gənc kimi mənə böyük stimuldur. Ölkədə yetərincə potensial gənclər var və 10 nəfər olaraq respublikada seçilmək böyük bir qələbədir bir insan üçün, bir şəxs üçün. Təbii ki, o mükafatı ölkənin bütün məsuliyyətini, qayğılarını öz çiynində daşıyan bir şəxsdən ala bilmək, ölkə rəhbərindən ala bilmək ən ali dəyərdir, yəni ən ali mükafat deməkdir. Sevindim. Digər müsahibim Mətanət Quliyeva da 2020-ci il gənclər üçün prezident mükafatları alanlar sırasındadır. Ruhən və mənən belə bir xəbərə həqiqətən çox böyük ehtiyac duyduğunu gizlətmədi. Onun sevinç və qürur hissi gözlərindən də oxunurdu. Təbii bu xəbəri almaq çox möhtəşəm bir hisslər yaşadır insana. Çox qürur vericidir. İçində bir nəhayət deyə bir nida səsləndi ki, artıq sənin uzun illərdir çəkdiyin əziyyətin, əməyin ölkə başçısı tərəfindən dəyərləndirildi, qiymətləndirildi və bu, bundan sonraki həyatımda daha da mənə güc, stimul verdi ki, mən daha inamla, daha əzimlə çalışım. Həyatda uğur qazanmaq, nəyisə nail olmaq üçün ilk növbədə məqsədiniz aydın olmalıdır, deyir hər iki prezident təqaüdçüsü. Hər şey vətən üçün, insanlıq üçün deyib, sevgi ilə, mərhəmətlə, enerji ilə işləmək lazımdır. Əgər siz məqsəd yönlüsünüzsə, əgər sizin həqiqətən də niyyətiniz faydalı olmaqdırsa, bu zaman siz bütün təşkilatlardan, bütün qurumlardan çox rahatlıqla, belə deyək, dəstək ala biləcəksiniz. Mən bu uğuru digər gənclərin və xüsusən əlilliyi olan şəxslərin uğuru hesab edirəm. Çünki mənim məqsədim insanlara faydalı olmaqdır, insanlara müsbət, pozitiv enerji ötürməkdir. Çünki hər şey insan düşüncəsindən başlayır. Mən inanıram ki, ən azı onlar baxıb düşünəcəklər ki, mən də bunu bacara bilərəm və öz hədəflərini, öz məqsədlərini bu yöndə, bu amalla dəqiqləşdirə bilərlər və onlar da həyatda uğur qazana bilərlər. Odur ki, öz üzərinizdə işləyin, məqsədə doğru gedin, siz mütləq uğur qazanacaqsınız.